Süfrəyə qoyulan kimi bitən çox ləzzətli ev peçenyaları hazırlayıram. Xəmir üçün 180 qram ev temperaturunda tam yumşalmış kərə yağı götürürük. Yumşalmış kərə yağının üzərinə 150 qram şəkər tozu və 1 paket vanil əlavə edərək çəngəllə bunları yaxşı-yaxşı əzirik. Tam krem halına gətirdikdən sonra üzərinə 1 ədəd ağlı sarlı yumurta əlavə edib biraz da qarışdırırıq. Sonda isə 330 qram un və 1 çay qaşığı da qabartma tozu əlavə edib yumşaq ələ yapışmayan bir xəmir yoğururuq. Xəmiri gözlətməyə ehtiyac yoxdur. Dərhal masanın üzərinə biraz un səpərək xəmirin də üzərinə un səpib yayırıq. Yayarkən çox incə, nazik şəkildə yaymayın ki, quru alınmasınlar. Bir bakal vasitəsilə xəmiri kəsirik və məsafəli şəkildə listimizə düzüb 15 dəqiqəlik 180 dərəcədə konveksiya rejimində bişirməyə sobaya yerləşdiririk. 15 dəqiqə müddətində peçenyalarımız qızıl rəng aldı, sobadan götürürük və tam soymasını gözləyirik. Soyduqdan sonra aralarına qaynanmış qatlaşdırılmış süd əlavə edib peçenyaları cüt-cüt birləşdiririk. Kənarlarına da qaynanmış qatlaşdırılmış süd əlavə edərək bıçaqla yayırıq və zövqə görə kənarlarını kokosa bulayaraq servis edirik. Bu reseptlə tək-tək olmaqla 24 ədəd peçenyalar alındı. Peçenyaları cüt-cüt birləşdirdikdən sonra ümumilikdə 12 ədəd peçenya alınır. Yaxşı olar ki, bu peçenyaları hazırladıktan sonra mütləq bir gün saxlayasınız. Bir gün qaldıqdan sonra daha da yumşalır və çox ləzzətli olur. Və budur, gördüyünüz kimi görünüşü ilə göz oxşayan çox ləzzətli peçenyalarımız hazırdır. Mütləq resepti yaddaşa verin, videonu bəyənib yaxınlarınızla paylaşmağı unutmayın. Göz haqqınızı halal edin, yeni videolarda görüşmək ümidilə, hələlik.